подписчики и гости моего канала. Сегодня у нас 52-й урок и тема нашего урока «Творительный падеж. Тренировочные упражнения». На прошлом уроке мы с вами подробно поговорили о творительном падеже. Biz sizinle 5. hal hakkında danıştık. Bugün ise meşk edeceğiz. Bir de yadınıza salıram. Hacan bu hal işlenir. Если у вас в руке какой-то предмет, elinizde hansısa bir eşya varsa ve siz bu eşyayla iş görürsünüz. Если какой-то предмет перед или за объектом, hansısa bir eşya, hansısa объектin qabaq hissəsindədir ya da arxasındadır. Məhz onda biz bu halda olan ismi işlədirik. Müxtəlif ön sözlərlə bu halda olan isimləri işlədə bilərik. Keçək indi məşqələyə. Bu slaytda siz sonluqları görürsünüz. Məhz bu halda işlenen sonluqlar, kişi cinsi, mužskoy rod, srednyi rod, kişi və orta cinsdə olan isimlər, görürsüz sonluqlar eynidir, tam eynidir. Bu tək halda, burada isə cəm halda. Aydın məsələdir ki, ami bu qalın variantdır, yami incə. Jinski rod, qadın cinsində. İsmin sonluqları bu halda, bu cürdə cəm halda olan forma. Gəlin bu tapşırığı edək. Я пишу в тетради. Mən dəftərdə yazıram. Nə ilə yazıram? Qələmlə. Karandaş. Karandaş biz sonluqda samit görüb başa düşürük ki, karandaş kişi cinsinə aid olan isimdir. Deməli, kişi cinsində bu halda ismə biz om sonluğunu artırırıq. Sizə nə qalır? Burada om sonluğunu artırmaq. Mışqı ilə yazmaq çətindir, amma siz başa düşdünüz ki, я пишу в тетради карандашом. Belə səslənməlidir cümlə. А не ручкой. Ручка ilkin forma, adlı halda qadın cinsinə aid olan isimdir. Ruçkanı sözünün sonunda biz A hərfini görürük. Bu hərfi pozuruq və bu halda olan qadın cinsinin sonluğunu yazırıq və sonra da tələffüz edəcəyik. Cümlə belə səslənir. Я пишу в тетради карандашом, ani ruçkay. Mən dəftərimdə qələmlə yox, karandaşla yazıram. Ana, yəni hansısa xanım, qız, rysuit flomasterım. Flomaster, biz görürük ki, flomaster kişi cinsinə aid olan isimdir və bilirik ki, məhz bu halda kişi cinsinə biz om sonluğunu artırırıq və bunu artırırıq. Om. Ana rysuit flomasterım. Hansısa xanım flomaster ilə şəkil çəkir. Преподаватель пишет на доске фломастер, я таки мел. Hər ikisi kişi cinsindədir. Onda biz om sonluğunu artırırıq hər ikisinə. Om. Burada da om. Ve cümle belə səslənir. Преподаватель пишет на доске фломастером или мелом. Siz görürsünüz sual işarəsi, вопросительный знак. Ve sual verilir ki, müəllim доска lövhədir. Lövhədə фломастерlə yoxsa təbaşirlə yazır. Суп şorba,
Обычно едят. Nene yiyirler adeten şorbanı? Kaşıkla, loşka kaşık demektir. Kadın cinsidirse biz son A hərfini atırıq və əvəzinə nə yazırıq? Siz bilirsiniz daha oy. Kadın cinsinə oy sonluğu aiddir. Oy. Oy yazdıq, oldu. Sup обычно едят ложкой. Şorbanı adeten, обычно adeten demektir. Kaşıkla yiyirlər. Мясо, et, едят, yiyirlər nəyinə? Vilka, çəngəldir, noş, bıçaqdır. Burada bizə hər şey aydındır. Amma vilka qadın cinsində olan isimdir. Noş, kişi cinsində. Nə edirik? Burada A atırıq və bura nə artırırıq? Hansı sonluq? Düzdür. Oy sonluğunu. Noş, kişi cinsinə aid isimdir və burada biz nə artırırıq? Bura om sonluğunu artırırıq. Və belə səslənəcək cümlə. Мясо едят вилкой и ножом. Yazırıq oy, tələffüzdə biraz başqa cürdür. Ый belə səslənir. Вилкой, yəni bu oy, ый kimi səslənir. И ножом və bıçaqla. Əti, çəngəl və bıçaqla yeyirlər. Мы режем хлеб ножом. Нож kişi cinsinə aid olan isimdir. Biz burada om artırırıq. Olur. Мы режем хлеб ножом. Biz çörəyi bıçaqla doğrayırıq. Siz bu slaydı skan da edə bilərsiniz və özünüz ayrıca bu tapşırıqla işləyə bilərsiniz. Не надо никого бить. Папка говлухту и рука элле. Не надо никого бить. Heç kimi döymək, vurmaq lazım deyil. Папка говлухна и və эллə. Yəni bu bəzi yaxşı olmayan müəllimlərə müraciətdir ki, heç kimi döymək lazım deyil. Nə əllə, nə qovluqla. Burada necə biz işləyirik? Papka, ruka. Hər iki isim qadın cinsinə aiddir. A sonluqlarını götürürük və hər ikisinə oy sonluğunu yazırıq. Baxaq, necə cümlə səslənir? Не надо никого бить. Нейнен папкой и рукой. Восьмое предложение. Сәккизинчи джумля. Дверь можно открыть. Бурада ключ исми верилиб. Ключ ачар демейти. Нейнен капыны ачма олар? Ачарнан. Ве киши джинсинде олан исимдисе биз бурая ом артырырых. Ах, чух айри алынар. Ама мышкайнан алынбыр язмах. Futbolist отбил мяч neyle? Ayağı ile. A potom neyle? Başıyla. Futbolist topu vurdu. Ayağıyla neyle? Sonra, a potom sonra demektir. Sonra ise glava, baş, başı ile. Her iki isim qadın cinsinə aiddir və biz onların ikisini də qoymalıyıq bu hala. Nə edirik? Və hər ikisində oy sonluğunu artırırıq. Futbolist отбил мяч ногой, а потом головой. Десятое предложение, 10-cu cümlə. Не стучи, пожалуйста, карандашом по столу. Пожалуйста, зәхмет olmasa, karandaşla masanın üstünə vurma. Ya da ki, karandaşla masanın üstünü tıkıldatma. Burada karandaş kişi cinsinə aid olan isimdir. Ona görə biz burada om sonluğunu artıracağıq. Əyri də alınsa üzr istəyirəm, başqa cür məndə alınmır. Думать надо. Burada qalava sözü verilib. Qalava baş deməkdir. Думать надо, fikirləşmək lazımdır. Nə ilə? Başla fikirləşmək lazımdır. Burada da A
sonluğunu biz silirik və əvəzinə oy sonluğunu artırırıq. Думать надо головой. Başla fikirləşmək lazımdır. В теннисе по мячу бьют. Burada raketka sözü var. Raketka tenis raketi deməkdir. Tərcüməsi: tenisdə topu tenis raketi ilə vururlar. Burada isə qadın cinsidir raketka. Biz anı buradan silib oy sonluğunu artırırıq. Və cümlə belə səslənir: tenisi по мячу бьют ракеткой. Sonra: ну что ты качаешь голова sözü verilib bizə. Və biz anı atıb oy qadın cinsinə aid olan sonluğu artırırıq. Tərcüməsi: başımı niyə buluyursan? Гвоздь можно забить молотком. Гвоздь мых мисмар демейте. Мисмары молоток, чакич. Чакичле вурмах олар. Burada da молоток om artırırıq olur молотком. Fikir verin ki burada o sait hərfi biz götürürük. Nə səbəbdən? Bizə rahat deyil uzun uzadı molotokom demək rahat deyil. Ona görə om sonluğunu artıraraq bu tərəfdən biz o hərfini silirik və sözü qısaldırıq. Olur molotkom, molotkom. Sonra axırıncı cümlə: Что написано пером не вырубишь топором. Перо orta cinsə aid isimdir, tapor kişi cinsinə aid olan isimdir. Siz bilirsiniz ki, kişi cinsində və orta cinsdə sonluqlar tam eynidir və ikisinə də eyni sonluq yazırıq. Tərcüməsini belə etmək olar ki, yazıya pozu yoxdur. Atalar sözüdür. Давайте с вами выполним упражнение номер 2. Гелен Сизле и Сайлы. Tapşırığı edək. Vstavte okonchaniye. Sonluqları yazın. Yadınızdadırsa, mən sizə demişdim ki, bu hal, 5-ci hal, rus dilində çox vaxt o cümlələrdə işlənir, hansılarda ki, iki insanın bir yerdə elədiyi hərəkətdən söhbət gedir. Ya, mən, kimlə, anamla, başlav sadiq gulət. Və burada biz mama sözünü götürüb sonluğu burada atırıq və oy sonluğunu artırırıq. Cümlə necə səslənir? Ya s mamay kimlə anamla? Başla sadiq gulət. Getdim, gəzməyə getdim bağa. Kim? Ya s papay решаю кроссворды. Burada isə papa sözüdür. Kişi cinsinə aiddir, istisnadır. Bu sözlər papa, дядя, дедушка, братишка, мальчишка. Baxmayaraq ki, kişi cinsinə aiddir. Sonluqları qadın cinsinin sonluqlarına bənziyir və ona görə dəyişəndə də qadın cinsinin sonluqları biz bura artırırıq. Olacaq yas papoy. Heç bir fərqi yoxdur. Yas mamoy, yas papoy. Решаю кроссворды. Кроссворд həll edirəm. Я живу, мен яшырам. Kimlə? Bacımla, sistra bacıdır, mama papa. Və hamısında, üçündə də eyni sonluqlar istifadə edirik. Я живу с сестрой, мамой, papay. Arxı saxlayıb əvvəlcə bu sonluqları özünüz yazın və sonra yoxlayın. Uçitil müəllimdir. Я разобралась в этом упражнении. Kimlə? Müəllimlə. С учителем я разобралась в этом упражнении. В чём? Bax, burada уже 6-cı. Bax, bu 6-cı haldır. Ona görə biz İ ilə sonu İ olan isimlərə İ artırırıq. Burada isə kim ilə, müəllim ilə. S, uçitelim. Burada mərkəz naqı biz silirik və yem sonluğunu artırırıq.
Niye məhz yem artırırıq, niye om artırmırıq? Ah, biz görürük ki, ilkin formada uçisil sözündə burada məhki znak var. Məhki znakla olan ya da ki məhki znaksız incə olan bütün sonluqlarda biz yem formasını seçirik. Və siz bilirsiniz ki, adlı halda heç vaxt heç bir ön söz, önlük işlənmir və işlənə bilməz. Heç bir sözün qabağında ön söz ola bilməz. Siz ön söz görürsünüzsə, bu deməkdir ki, söhbət hansısa başqa haldan gedir, adlıq hal deyil. S direktor yazılıb. Həmən hərəkəti burada deyirik. Direktorom mənə prişlos poqovorit o svojey raboti. Direktorla mənə prişlos. Yəni, mən məcbur oldum öz işim haqqında danışam. С ребенком я пошла к бабушке. Мен нэнэмин янына геттим. Кимле? С ребенком. Бурада без ом артырырык. С ребенком. Бурада бах бу о атылыр. Беле сэслендир. С ребенком. Мен ушахла нэнэмгиле геттим. Сиз görürsünüz burada к ön söz və ön söz üçüncü halı yaxınlaşmanı göstərir, istiqamətdir, gedirəm nənəmin yanına. Друг, с другом мы играли на гитаре. Dostumla gitarada çalırdım. Om. Mən yazmasam da siz başa düşürsünüz. Mışqa ilə biraz yazmaq çətindir. Rahat deyil. Подруга. С подругой мы стояли на балконе. Burada da anı biz götürürük. Əvəzinə yazırıq. Oy. Kimlə? Rəfiqəmlə. Мы, biz, стояли, dayanmışdıq. Harda yeri göstərir. Yer, məkan. Siz bilirsiniz, yer, məkan bu 6-cı haldır. Və orada biz y sonluğunu artırırıq. Hansı yeri göstərirsə, yedim. Девочка не любит играть куклайла, она любит играть машинла. Qız, cümləni belə tərcümə edirik. Qız kuklayla oynamağı sevmir. O, yəni həmən qız, maşınla oynamağı sevir. Nə ilə? С куклой. Onu sildik, əvəzinə o yazdıq. Она любит играть nə ilə? Машинла. A, sildik və əvəzinə o yazdıq. Мама ей говорит, она, она, deyir, həmən qıza deyir, что deyir ki, все девочки, bütün qızlar, играют с куклами, kuklalarla oynuyor. Ты одна не такая, tək sən belə deyilsən. Yəni, bu qız kuklaları bəyənmir, maşınlarla oynuyor. Burada da kuklı, kukla sözü adlıq halda olan cəm formadır. Biz burada pozuruq. Ön söz varsa, onda biz mütləq bu kuklı sözünü dəyişməliyik. Və necə dəyişirik? Ami. Və cümlə bu cür səslənir. Mama ей говорит, что все девочки играют с куклами. Ты одна не такая. Gəlin sizinlə bu slayda baxaq. Burada müxtəlif fiillər var. Məhz bu fiillərdən sonra isim 5-ci halda işlənir. Быть. Он был знаменитым ученым. O, hansısa kişi, məşhur alim idi. Kim был? Kim olub? Məşhur alim. Являться. Являться müxtəlif mənalarda işlənir. Məhz bu cümlədə olmaq kimi işlətmək olar. Bu sözün müxtəlif sinonimləri var.
Я являюсь директором школы. Тәрҗемәдә белә дия белерик ки, мен мәктәбин директорыям. Обладать, малик олмак. Александр, кеше адыдыр, обладает качествами руководителя. Качествах сусият, имеет руководитель рәхбәр. Александр рәхбәр кейфиятләренә маликди. Я владею русским языком. Bunu necə tərcümə edə bilərik? Mən rus dilini bilirəm. Düzdür, bilirəm, znayu kimi tərcümə olunur. Amma vladit nə deməkdir? Tərcümədə müxtəlif variantlar var. Sahib olmaq, bilmək, yəni siz hansısa biləyə nail olmuşsunuzsa, onda vladiyu sözünü işlətmək olar. Я владею русским языком. Казаться. Казаться görünmək deməkdir. Он казался, yəni он, hansı kişidən söhbət gedir, он казался воспитанным человеком. O, tərbiyəli insan kimi görünürdü. Показаться. Demək olar ki, bunlar eyni köklü sözlərdir. Sadəcə burada görsənmək kimi tərcümə olunur. Он показался мне мудрым человеком. O, yəni hansısa kişi mənə müdrik insan kimi görsəndi. Он оказался невоспитанным человеком. Məlum olmaq, olmaq, çıxdı və müxtəlif sinonimlər var. O, heç demə, ədəbsiz biriymiş. Bu cür tərcümə edə bilərik. Становиться olmaq kimi tərcümə etmək olar və müxtəlif başqa sinonimlər var. Ваш сын стал успешным бизнесменом. Sizin oğlunuz uğurlu biznesmen oldu. Называться adlandırmaq. Раньше щёки назывались ланитами. Раньше əvvəllər yanaqlar ланиты adlanırdı. Və rus dilində, qədim rus dilində bəzi bədən hissələri tamamilə başqa cür adlanırdı. Gözə deyirdilər oçi, yanaq laniti, ələ deyirdilər disnitsa. Şitatsa, sayılmaq. Sankt-Peterburg şitayatsa krasivişim, qorudum Rusiya. Sankt-Peterburg Rusiyanın ən gözəl şəhərlərindən biri sayılır. Şitatsa. Durmaq, stayat. Не стой столбом, делай что-нибудь. Столб bu sütun deməkdir. Yəni, o mənanı verir ki, sütun kimi durub bir yerində donma gidən. Делай что-нибудь, bir iş gör. Bizim də dildə bəzən deyilir, mal kimi durma, tərpən işivi gör. Nəznaçı təyin etmək. Марию назначили представителем нашей компании во Франции. Кем назначили представителем? Görsüz, bax, bu rəng ilə seçilmiş isimlər məhz 5-ci halda durub. Мария, qadın adıdır, Марияна. Bizim Fransiyada olan kompaniyanın nümayəndəsi təyin etdilər. Василий, kişi adıdır, работает программистом. Burada da программист. 5-ci halda duran isimdir. Василий программчы işləyir. Я занимаюсь резьбой по дереву. Мен ойма сənəti ilə məşğul oluram. Siz bilirsiniz ki, дерево bu ağacdır. Taxta ağacdır və oyma ilə məşğul olanda müxtəlif o ağaçda müxtəlif naxışlar salanda onda deyilir ki oyma ilə məşğulam. Нашей фирмой nə ilə? Bizim фирмайла. Руководит молодая женщина. Руководит rəhbərliyə etmək. Bizim фирмая cavan qadın rəhbərliyə edir. Пётр служит пограничником на границе с Китаем. Служить хидмет итме. Пётр
Çin'den, Serhat'ten kişi çekir. Pograniçik serhatçı kimi tercüme olur. General командует войсками. Командовать – командалық etmek. General orduya командалық edir. Управлять космическим кораблем очень сложно. Космик gemini idare etmek çok çetindi. Восторгаться – hayran olmak ve muhtelif başka синонимлер бар. Пётр восторгался прекрасными картинами русских художников. Пётр рус рәссамларын гүзәл рәсемләренә хайран булмышты. Восхищаться, валей олмах. Восторгаться, восхищаться, булар күрсез синонимик мәйна дашиян фиилләрдә. Гости столицы восхищались городом. Шәһәрин гонахлары шәһәрә вали olmuştu. Bizim dersimiz sona çattı. Наш урок подошел к концу. Я думаю, что вы эти упражнения заново пересмотрите и выполните. Если у вас будут вопросы, вы можете оставлять их в комментариях. Видеочархы сахуярах. Bu tapşırıqlara baxa bilərsiniz, onları yenidən işləyə bilərsiniz və suallarınız varsa, komentariyada onu yazın. Удачи всем вам! До следующих встреч!